Qur'an-ı Kerimdə ən önəmli vurğulanan, bəşər üçün ən önəmli olan məsələlərdən biri ziyan məsələsidir, xusran məsələsidir. Məsələn, Qur'an'da Əsr surəsində keçir, Vəl əsr innəl insana ləfi xusr. And olsun əsrə, insanlar hamısı ziyandadılar, bütün insanlar ziyandadılar. Yəni, insan dünyaya gəlir, artıq ziyan eləməyə başlayır. Qur'an'da xusran haqqında ayələr təqribən axtarmağımızın nəticəsində belə deyə bilərik ki, 65 dənədən 70 civarında ayələr var ki, insanın ziyan içində olmasını vurğuluyur. İnsana çatdırmaq istəyir ki, sən günbəgün, anbaan zərər eləyirsən, ziyan eləyirsən. Təbiidir, Quranda olan ayələr insanın mali və maddi cəhətdən zərərinə aid deyil. Sən ticarətində ziyan eləyirsən, misal ona da işarələr var. Amma Quranın vurğuladığı önəmli məsələ insanın həyatında zərər eləməsidir. İnsanın bu dünyada zərər eləməsi və ölümdən sonraki həyatda xosrana mübtəla olması, xosrana aluda olmasıdır. Əgər siz Qurana diqqət eləsiniz, baxarsınız, Hz. Şüeyb, Ələ Nəbiyyina və Aleyhisselamın haqqında Şüeybin dostları və Şüeybin düşmənləri var idi. Quran həm Şüeybi qəbul eləyənlərdən danışır, həm onu qəbul etməyənlərdən danışır. Amma maraqlıdır, onların hər ikisinin dilindən bir-birinə ittiham olaraq bunu vurğuluyur ki, Şüeybin dostları da düşmənlərinə deyirlər, siz ziyandasınız, xusrandasınız, Şüeybi qəbul etmədiyinizə görə. Şüeybin düşmənləri də dostlarına ittiham edirlər ki, siz Şüeyb Peyğəmbərin tərəfdarı olduğunuza görə xusranda və ziyandasınız. Ayə buyurur, Lə'in ittəbətum Şüeybən innəkum izən ləxasirun. Bu ayə Şüeyb Peyğəmbəri qəbul etməyənlərin dilindəndir. Onlar ki, Həzrəti Şüeybi qəbul eləmirdilər, Şüeybin dostlarına belə deyirlər. Deyirlər, çünki siz Şüeyb Peyğəmbərin dalıca düşmüsünüz, arxasıca düşmüsünüz, ona iman eləmişsiniz, siz xusrandasınız, ziyandasınız. Müqabildə Həzrəti Şüeyb əleyhissəlamın dostları onu qəbul eləməyənlərə üst tutaraq buyururlar ki, Əlləzinə kəzzəbu, onlar ki, Şüeybi inkar elədilər, onlar həqiqətən də xusrandadılar. Allah təbarək və Teala həm Şüeybi qəbul eləyənlərin, həm onu inkar eləyənlərin bir-birinə xusran ittihamın bizə vurğulamaqla bizə çatdırmaq istəyir ki, aləmdə dünyaya gəlmişiksə, yaşayırıqsa xusran və ziyan məsələsinə xüsusi diqqət eləməliyik. Yəni, onlar ki, Şüeybi qəbul eləmirdilər, onlar da onu qəbul eləyənləri xusranda bilirdilər. İnsanlar istər Peyğəmbərə iman gətirmiş insan olsun, istər iman gətirməmiş insan olsun. Ziyandan qaçmağa üstünlük verirlər bütün insanlar. Bütün bəşəriyyət istəyir ömrü zay olmasın. Ömrün xusranda və badı həva içində yaşamasın. İstəyir ömründən faydalansın, mənfəət əldə eləsin. Ona görə Quran vurğuluyur ki, həm qəbul eləyənlər, həm qəbul eləməyənlər hamısı mənfəət dalıcıdırlar. Fayda dalıyız edilər. Qəbul eləyənlər onlara deyirdi, siz xusrandasınız. Qəbul etməyənlər də Şüeybin dostlarına deyirdilər, siz xusrandasınız. Müqəddəs Qur'an-ı Kerimdə Peyğəmbərlərin həyatına əgər diqqət eləsək, görərik ki, xusran kəlməsi Peyğəmbərlərin həyatında, ziyan kəlməsi Peyğəmbərlərin həyatında xüsusi vurğulanır. Məsələn, Allah Təbarək və Teala Adəm Peyğəmbərin övladlarından danışanda onlara belə bir sözlə müraciət eləyir. Deyir, o zaman ki, Qabil vurdu, Habili öldürdü, bunlar qardaş idilər. Özü də qardaş məhəbbəti var idi aralarında. Amma buna baxmayaraq, Qabilin, Qur'an-ı Kerim buyurur, Fətəvvərət ləhu nəfsuhu qətlə əxihi, fəqətələhu fəəsbəhə minəl xasirin. Nəfsinə tabi oldu, Qur'anda ayələr var, Allah təbarək və teala imanı sizi üçün gözəlləşdirib, ziynətləndirib. Müqabildə nəfs sizi üçün günahı gözəlləşdirməyə qərar verir. Çox incəlik var burada. Bu ayədə ki, Allah təbarək və teala Qabilin Habili öldürməsindən danışır və sonda vurğuluyur ki, Qabil öz qardaşın öldürdüyünə görə xosran əhli oldu, xasirlərdən oldu, xasirindən oldu. Orada incəliklə vurğuluyur ki, Qabil bu işi öz başına görmədi. Fətəvvərət ləhu nəfsuhu qətlə əxihi. Onun nəfsi onun üçün qardaş ölümün gözəlləşdirdi.
Yəni qardaşı öldürməyi nəfsi onun üçün gözəlləşdirdi. Bizə vurğuluyor ki, əgər siz nəfsə uysuz, Allaha uymasız, Allaha baxmasız, nəfsin sizi üçün təzyin elədiyi, ziynətləndirdiyi məsələ ən pis məsələlər olacaq. Qardaş ölümünə gətirib axırda sizi yönəldəcək, yönləndirəcək. Bir gün içki içəcəksən, nəfs sənə bunu gözəl göstərəcək. Bir gün zina eləyəcəksən, nəfs sənə bunu gözəl göstərəcək. Bir gün günah eləyəcəksən, nəfs bunu gözəl göstərəcək. Niyə nəfs bunu gözəl göstərir? Çünki sən Allahın gözəl göstərdiyinin dalıca deyilsən. Allahın sənə gözəl göstərdiyi başqa məsələdir. Nəfsin sənə gözəl göstərdiyi başqa məsələdir. Quran bizə vurğuluyur ki, nəfsin gözəl göstərdiyi bu idi ki, Qabil ki öz qardaşını çox istəyirdi. Onda ki, onu öldürdü, gördü, həşərat, heyvanlar, quşlar, yırtıcılar gəldilər onun cənazəsinin üstünə, gəldi öz qardaşını götürdü, atdı çiyninə. Qardaş da axı istəyir onu. Atdı çiyninə, dedi, onların əlindən alım. Əgər onu istəməsəydi, öldürsəydi, onu niyə onların əlindən almaq istəyirdi? Rəvayət deyir ki, onu aldı, atdı çiyninə. İstəmədi ki, onun cəsədini yırtıcılar yırtsınlar. Yəni onu öldürməyin səbəbi də Quran buyurur ki, nəfsinə tabi olmaq oldu. Fətəvvərət ləhu nəfsəhu. Quran buyurur ki, onun nəfsi o ölümü, öz qardaşın öldürməyi onu üçün ziynətləndirdi, gözəlləndirdi. Fətəvvərət ləhu nəfsuhu qətlə əxihi. Onun nəfsi öz qardaşın öldürməyi onun gözündə dəyərləndirdi, ziynətləndirdi, gözəl göstərdi. Fəqətələhu, özü öz qardaşını öldürdü. Fəəsbəhə minəl xasirin, nəticədə xasirlərdən oldu, xusranlar əhlindən oldu. Peyğəmbər buyurur, o gündən, Adəmdən qiyamətə qədər hər kim öz qardaşını öldürsə, Qabil o ölümdə, o cinayətdə şərikdir. Yəni Qabilin cəzası qiyamət günü tək Habili öldürməyi olmayacaq. Nə qədər bəşəriyyətin içində qardaşın öldürən varsa, Qabil o cəzada da şərik olacaq. O günahda Qabil şərikdir. Tək öz qardaşın öldürməklə deyil. Bütün insanlar ki, bu cinayəti eləyirlər, ona Qabil şərik olur. Niyə? Çünki bu işin, qardaş öldürməyin ilk qapısın Qabil açıb. Allah təbarək və təala buyurur, o əməlinin nəticəsində fəəsbəhə minəl xasirin döndü, xusran əhlindən oldu. İnsan xasirlərdən olsa, ondan sonra geri qayıtmaq çətin olur. Xusran əhlindən olandan sonra. Baxın, Allah təbarək və təala Həzrəti Adəmin barəsində belə demir. Həzrəti Adəmin barəsində Allah buyurur ki, elə ki o xəta elədi, tərki ola elədi, sonra Allahdan bağışlanmaq istədi, istiğfar elədi. Tövbə eləyəndən sonra dedi, ilahi şükür sənə, sən mənim tövbəmi qəbul elədin və mən xasirlərdən olmadım. Xusran əhlindən olmadım. Yəni, əgər xusran əhlindən olsaydım, geri dönməyim çətin olardı. Adəmin haqqında belə deyir. Nuhun haqqında Allah təbarək və teala Nuh peyğəmbərə ki, qövmünə bəla gəlmişdi. Nuh öz ona iman eləyənləri bir gəmiyə mindirdi. Dənizə qalxdılar, dəryaya qalxdılar. Nuhun oğlu gəlmədi. Dedi, mən qalxacam o dağın üstünə, mənə ora sel çatmaz onun üstünə. Oğuldu, məhəbbəti var idi. Nuh ona baxanda Allah Nuh'a buyurdu ki, ya Nuh, innəhu leysə min əhlik. O sənin ailin deyil. Əhl bu demək deyil ki, o səndən dünyaya gəlib. Bu ayədən bu çıxır. Allah təbarək və teala bu ayədə Həzrəti Nuh ələ nəbiyinə və əleyhissalama vurğuluyur ki, sənin əhlin səndən doğulan, səndən dünyaya gələn övlada deyilmir. Sənin əhlin sənə iman gətirənlərdir. O sənin əhlin deyil, çünki o əməl qeyri-salih sahibidir, düz əməl sahibi deyil. Həzrəti Nuh ki, bunu Allahdan istəmişdi, Allah təbarək və teala cavabında belə buyurdu. Nuh istiğfar eləyir və istiğfarında deyir ki, ilahi, məni əff elə, ta ki mən xasirlərdən olmayım, xusran əhli olmayım. Yəni, xusran əhli Qur'an-ı Kerimdə peyğəmbərlər sözlərində, vurğulanmaqla bizə çatdırmaq istəyir ki, xusran çox çətin məsələdir, çox ağır məsələdir. Əgər insan əməllərinin nəticəsində xasirlərdən olsa, xusran əhlindən olsa, artıq o insanın təzədən qayıdıb islah olması, doğru yola yönəlməsi çox çətin olur. Quran bu mövzuya xüsusi diqqət yetirir və insanların xusrandan, xasirlərdən uzaq olmasına, uzaq qalmasına xüsusi əhəmiyyət göstərir. Allah təbarək və teala həm Şüeybin hadisəsində, həm Həzrəti Nuhun hadisəsində,
həm Həzrəti Adəmlə, Həzrəti Həvvanın hadisələrində bizə vurğulamaq istəyir ki, çalışın əməllərinizin nəticəsində xasirlərdən olmayasınız. Oradakı Həzrəti Adəm və Həzrəti Həvva o xətanı eləmişdilər, tərki oğlanı belə dua eləyirdilər. Rəbbəna, zələmna ənfusəna, ilahi biz özümüz özümüzə zülm eləmişik. Demirlər ilahi bizi bağışla. Birdən deyərəm bağışla, bağışlamaz misal. Diğer bağışlamıram səhvizi, xətavuzu. İndi biz ona xəta adı qoymuruq, tərki oğla deyirik, tərki oğlavuzu bağışlamıram. Onlar deyirlər, Rəbbəna, in ləm təğfir ləna, lənəkunənə minəl xasirin. İlahi, əgər sən bizi bağışlamasın, biz xasirlərdən olarıq, xusran əhlindən olarıq. Sonra bizi kim bağışlayar, bağışlanmağımız çətin olar. İstəyir Allah bu ayələri bizə çatdırmaqla vurğulasın ki, çalışın istiğfar eləyin, Allahdan bağışlanmaq istəyin. Bəzi adamlar elə bilirlər ki, istiğfar, tövbə eləmək budur ki, mən Allaha deyim, ilahi, mən bağışla, Allah da onu bağışlayacaq. Bu məsələlər belə olmur. Təkcə dilə gətirməklə olmur. Gərək insan xüsusi olaraq haqqınlasa diqqət eləsin. İnsanların haqqına ki girib, haqqını tapdalayıb, o məsələlərə xüsusi diqqət eləsin. İnsanların haqqı tapdalanıbsa, haqqınnas bizim boynumuza gəlibsə, gərək o haqqınnasda bağışlanmaq istəyək, tövbə eləyək. Və buna başa düşmək lazımdır ki, qul haqqı təkcə maddiyyatla olmur. Bəzən insan kiminsə hissiyatına toxunur, bəzən insan kimisə görməzdən gəlir, qəlbin qırır, bəzən insan kiminsə məhəbbətinə doğru düzgün cavab verə bilmir. Bunlar hamısı haqqınnas kimi insanın boynuna gələ bilir gələcəkdə. Bu məsələlərə insan diqqətli olmalıdır, çalışmalıdır ki, Allah təbarək və təaladan bu ayda özün bağışlatdıra bilsin.